Herkese salam. Bu videomuzda 9-cu sinif buraxılış imtahanı nümunəsini işləyəcəyik. Hansı ki 2021-ci ilin yəni imtahanına düşmüş testdir. İndi birinci testimizdən başlayaq yazmağa. Deməli 2 kök altında 49 çıxılsın, kök altında 36 üstə gəlsin 2 kök altında 25. İfadəsinin qiymətini tapın. Burada mən bilirəm ki, hətta biz bilirik ki, kök altında 49, yəni 7-nin kvadratıdır. Kök altında 36 da 6-nın kvadratıdır. 6-nın kvadratıdır. 25 isə 5-in kvadratıdır. Deməli, kök altında 49-dan kök 7 çıxacaq. 36-dan 6 çıxacaq, 2-dən 25-dən isə 5 çıxacaq və 14 çıxılsın 6 üstə gəl 10 olacaq. Bu da olacaq 18, yəni Y variantı. Sonra keçirik ikinci tapşırığımıza, daha doğrusu ikinci testimizə. İkinci testimizdə uyğun hündürlüklərin nisbəti 2-nin 3-ə kimi olan iki oxşar üç bucaqlardan birincinin perimetri 30 cm olarsa, ikincinin perimetri neçə cm olar? Biz bilirik ki, oxşar üç bucaqlarda H1 böl H2 bərabərdir, məsələn, medianların nisbətinə, o da bərabərdir tənbələnlərin nisbətinə. Sonra tərəflərin nisbəti, məsələn, A1-dirsə, digər tərəf A, digər A2 və yaxud da bunu məsələn AB kimi də göstərmək olar. AB, A1, B1. Yəni üç bucaq nəyinə işarə olunubsa. Və biz bilirik ki, yekunda bunlar da perimetrlərin nisbətlərinə bərabərdir. Və bu da hər hansı bir K mütənasiblik əmsalına bərabərdir. Bu qaydadan irəli gələrək biz hündürlüklərin nisbətləri verilib. Hündürlüklərin nisbətləri verilib və bizdən perimetrlərin perimetrində biri verilib. Yəni H1-in H2-yə nisbətini deməli 2 böl 3 kimidir. Və bu da P1-in P2-yə nisbətinə bərabərdir. Buradan da P1-i biz P1-i 30 kimi verib. Yəni ki, şərtdə deyil, P1-imiz 30-dur. Yəni 30-un artıq biz bu hissəyə baxacaq. Yazıram, 2 bölünsün 3 bərabərdir 30 bölünsün P2. Və buradan da tənasibin qaydası ilə P2 bərabərdir 30 vur 3 bölünsün 2-yə, yəni 45-ə. Deməli, ikinci perimetr, 3 bucağımızın perimetri 45-ə bərabərdir. Burada olur A bəndi. Birinci də Y bəndi, ikinci də A bəndi. Sonra indi keçirəm üçüncü məsələmizə, testimizə. Həm 2-yə, həm də 3-ə bölünən ədədi göstərin. Deməli, həm 2-yə, həm də 3-ə bölünən ədəd əslində 6-ya bölünən ədəddir. Ancaq, yəni 6-ya bölünmə şərtini biz bununla deməli, xarakterizə edirdə. Yəni 6-ya bölünən ədəd tapmaq üçün həm 2-yə, həm də 3-ə bölünən ədəd tapmaq lazımdır. Deməli, 2-yə bölünmə şərti, 2-yə bölünmə şərti odur ki, son rəqəmi cüt rəqəm olsun. 2-yə bölünənlər və yaxud da bunu belə yazmaq olar. İlk növbədə 2-yə bölünənləri, son 3-yə bölünənləri tapıb, artıq bunların içində ortaqları tapacaq. Baxıram ki, hamısı 2-yə bölünür. Çünki hər birinin sonu cüt rəqəmlə bitir. Artıq 3-ə bölünmə şərtini tapacam. Və 3-ə bölünmə şərti də odur ki, ədədin rəqəmlərinin cəmi 3-ə bölünürsə, bu ədəd ilə özü 3-ə bölünür. Baxıram birinci ədədimizə 1346. Bunların rəqəmlərini toplasam, 1, 3 edəcək 4, 4 ilə 10 edəcək 14. Bu 3-ə bölünmür. Sonra hər birini belə yoxlamalıyıq. 2356 bunları toplayacağım. Edəcək 16. 16 da 3-ə bölünmür. Sonra 2788 hər birini toplayacağım. Edəcək
Deməli 25. Ve 25 de 3'e bölünmür. Sonra 3972 ve bunların rəqəmlərini toplasam 10, 21. Artıq bəli 21 bir dəqiqə düz oldu. Bəli 21 3'e bölünür. Bölünür. Deməli bizim axtardığımız rəqəm 3972 olacaq. Həm 3'e, həm 2'ye, həm də 3'e bölünür. Bölünür. Sonra burada oldu. Deməli cevabımız D-bəndir. Sonra devam edelim 4'üncüden. 4'üncü tapşırıqda A çoxluğu ve B çoxluğu verilir. Ve A ve B çoxluğun birleşmesini soruşur. Deməli biz bilirik ki, birləşmədə, yəni adından da göründüyü kimi artıq bunları birləşdirəcəyik. Və ortaq olanları, yəni bir dəfə yazacaq. Hər dəfə ortaq olanları yazmayacaq. Baxıram A çoxluğu ilə B çoxluğun birləşməsi nədir? Çoxluq işarəsini açıram. Əslində fərq yoxdur sıralamanın. Sadəcə hər bir şeyə sıralama kiçikdən böyüyə doğru verirsə, artan sırada verilir deyə biz birinci ən kiçiyi yazacağım. 2 elementlere. Baxıram 3 hər ikisində var. Ancaq bir dəfə yazacağım. Sonra 4, 5, 6, 7, 9 ve 11. Deməli bu hansı variantda olacaq? 2, 3, 4, 5, 6, 7, 9, 11. C variantında. Sonra ədəd 9 üzərində keçirəm 5-ci testdə. Ədəd 9 üzərində A mənfi 2,8 və B mənfi 5,9 nöqtələr arasındakı məsafənin 5 mislini tapın. Biz bilirik ki, bunlar arasındakı məsafəni tapmaq üçün modulda birinci, ikincinin koordinatından çıxırıq birincinin koordinatını. Yəni belə yazsa bilərəm. Yazacağım. Mənfi 5,9 çıxılsın. Mənfi 2,8. Bu isə bərabər olacaq. Mənfi 5,9 üstə gəlsin. Çünki mənfi müsbət edir. 2,8. Və burada modulu böyük olandan modulu kiçik olanı çıxıb. Modulu böyük olanın işarəsini yazacağım. Yəni mənfi 3,1. Ancaq mən bilirəm ki, məsafə həm modul da verilib, həm də bilirəm ki, məsafə mənfi olmaz. Ona görə buradan olacaq 3,1. Və bizdən bunu 5 mislini soruşur. 5 vurulsun 3,1 edəcək 15,5. Yəni B variantı. Sonra keçirəm 6-cıya. Minik avtomobili 3,7-də 6 saata 220 kilometr gedərsə, deməli 3,76 saat 220 kilometr gedərsə, 7,7-də 5 saata neçə kilometr yol gedər? 200 kilometr. Əslində bunun bir neçə üsulu var ki, biz burada sürətini taparıq. Birinci, deməli zaman, yəni T və V verilib. Biz buradan daha düzü V yox, S verilib. Biz buradan sürətini taparıq. Daha sonra ikinciyə tətbiq edərik. Kimi belə bir olar. Yəni belə yazmaq olar. Amma ben bilirəm ki, məsələn, bir saata mən belə deyim sizə, bir saata bir avtomobil 10 kilometr yol gedirsə, 2 saata nə qədər gedəcək? Eyni sürətlə, yəni sürət dəyişmir. Burada əgər bunlar arasında asılılıq yaradırıqsa, burada bir dənə dəyişməyən bir şey olmalıdır ki, bu da bunun sürəti dəyişmir. Mən bilirəm ki, bir saata 10 kilometr gedirsə, sürətin dəyişmədən 2 saata da 20 kilometr gedəcək. Deməli, nə cür asılılıqdır? Düz mütənasib asılılıqdır. Düz mütənasib. Deməli, bu asılılığı, tənasibi yazmamışdan əvvəl düz və ya tərs mütənasib olduğunu mütləq, yəni məsələlərdə qarşımıza çıxanda düz və ya tərs mütənasib olduğunu mütləq bilməliyik ki, biz hansı üsuldan istifadə edəcəyik. İndi düz mütənasib olduğuna görə yazırım x bərabərdir. 7,7-də 5 vurulsun 220 bölünsün 3,7-də 6. Addım addım yazırıq.
Deməli, çevirəcəm düzgün olmayan kəsirə ki, vurma və bölməni yerinə yetirə biləm. 7-də 7 vur 7, 49. 49-un isə 5 gələndə 54. Vurulsun 220. Aşağıda isə 7-də 3 vur 7, 21. Üstünə də 6 gəldikdə 27. Bərabərdir. Olacaq. Deməli, 54 vurulsun 220. Vurulsun 7. Bunlar ki, baxın, bu deməli, kəsrimizi çevirdim. Burada 7, burada da 27 olacaq. 54 ilə 27 ixtisar gedir. Bunlar ixtisarları başqa qələmdən göstərim. Yaxşı olsun. 54 ilə 27 ixtisar gedir. Burada qaldı 2. 7 ilə 7 ixtisar getdi. Və olacaq. 2 vurulsun 220. Bu da bərabərdir 440 kilometr. Deməli, cavabımız olacaq B variantı. Sonra keçirəm 7-ciyə. 7-cidə ədədlərin neçəsi tək ədəddir? İndi tək ədədləri göstərək. Bilirik ki, tək ədədlər nədir? 2-yə qalıqlı bölünənlər, yəni 2-yə bölünməyənlər və yaxud da ki, sonu tək rəqəmlərlə bitən ədədlər. Burada hansılar olacaq? 37, 46 düz ədəddir, 76 düz ədəddir. Çünki 2-yə qalıqsız bölünür, həm də son rəqəmlər də düz rəqəmlərdir. Kimi başa düşmək olar. 89, 103 və 147. Baxıram, 4 ədəd. Yəni, D variantı. Sonra keçirəm 8-ə. 8-də bizim qarşımıza tənlik çıxır. Çox sadə və rahat tənlikdir. Çıxılsın 0,9, 0,3 y, üstə gəlsin 0,6. Məlumları bir tərəfə, məçulları bir tərəfə keçirirəm. 0,8 çıxılsın 0,3 y, bilirik ki, tənliyin bir tərəfindən bir tərəfinə keçdikdə işarə burada müsbətsə mənfi olacaq. Və burada mənfədir, müsbət olacaq. 0,9 üstə gəlsin 0,6. Olur 0,5 y bərabərdir. Deməli, 1,5 y-imiz də bərabər olacaq. 1,5 bölünsün 0,5-ə, yəni 3-ə. Cavab olacaq A bəndi. Sonra keçirik 9-cuya. Bərabər yanlı düz bucaqlı üç bucağın hipotenuzu 16 cm olarsa, düz bucaq təpəsindən çəkilmiş hündürlüyün uzunluğu neçə cm edər? Üç bucağımızı çəkək. Bərabər yanlı düz bucaqlı üç bucaq. Təkə. Aha, bərabər yanlıdır. Yəni, yan tərəfləri A və A-dır. Və bilirik ki, bərabər yanlı düz bucaqlı üç bucağın iti bucaqları 45 dərəcəyə bərabərdir. Hipotenuzu 16 cm olarsa, düz bucaq təpəsindən çəkilmiş hündürlüyün uzunluğu neçə cm olar? Və bilirik ki, düz bucaq təpəsindən, bərabər yanlı düz bucaqlı üç bucaqda düz bucaq təpəsindən çəkilən hündürlük hipotenuzu 2 bərabər hissəyə bölür. Və özü də hipotenuzun elə yarısına bərabər olur. Çünki bu həm mediandır, həm tənböləndir, həm də hündürlükdür. Bunu hardan bilirik? İstəyərəm bunu biraz açıqlama ilə deyim. Bura 45 dərəcədirsə, bura perpendikulyardır da. Onda burada da dənə düz bucaq, xoş bucaq yaranır. Hansı ki, baxın, bunu belə göstərim. Bir dəqiqə. Çox uzun çəkdik. Yaxşı. Yox, bir dəqiq belə göstərim. Baxın, burada. Baxın, burada bir dənə də üç bucaq olur ki, bu da düz bucaqlı üç bucaqdır. Və bu düz bucaqlı üç bucağın iti bucağı, belə yazım, iti bucağın digər iti bucağı da, yəni bu, elə bu da 45 dərəcəyə bərabər olacaq. Onda
Bu tərəf elə bu tərəfə mütləq ki şərtə görə bərabər olmalı. Çünki burada da bir dənə dediyimiz kimi bərabər yanlı düzbucaqlı üçbucaq yaranır. İndi bunları artıq yazdıqlarımızı silək və keçək məsələnin həllinə. Deməli dedik ki, bura 16-dırsa, bura 8 olacaq. Burada 8 olacaq və burada 8 olacaq. Onda bu haş ilə haş nəyə bərabər olacaq? Haş bərabərdir 8-ə. Yəni C variant. Sonra keçirəm 10-a. Yox, bizə dəqiqə 9, bəli 10. 10-cu tapşırığımızda misaldır. Qarşıq ədədlərə aid 3-də 2 üstə gəlsin 2 tam 9-da 4 bölünsün 4 tam 27-də 26 üstə gəl 2 tam 9-da 2 tam 9-da 2. Deməli, bunları həll etmək üçün qarşıq ədədləri ilk növbədə toplamaya, mötərizənin içərisindəki əməlləri yerinə yetirməliyəm, yəni toplamanı yerinə yetirməliyəm. Daha sonra da bölmə əməlini tətbiq edə bilərəm. Burada eyni orta mağaracı qətirəcək. 3-ü vuracam 3-ə, sürətdə vuracam 3-ə, kəsinəsiz xəstəsinə görə. Burada da 9-u vuracam 3-ə, burada da 2-ni vuracam 3-ə ki, ortaq mağaraca gəlsin. Və yekunda birinci mötərizənin içərisində 1 tam 9-da 6 üstə gəlsin, 2 tam 9-da 4 bölünsün, 4 tam 27-də 26 üstə gəlsin, 2 tam 27-də 6. Bərabərdir. Bərabərdir. Burada olur 3 tam 9-da 10 bölünsün. Yəni bunu çevirmirəm düzgün olmayan kəsirdə bu tərəfi tamı əlavə etmirəm. Çünki onu da düzgün olmayan kəsirə çevirməliyəm. Burada da deməli olacaq 6 tam 27-də 26 üstə gəl 6 32. İndi bunları çevirəm düzgün olmayan kəsirlərə və bilirəm kəsirəsiz, kəsirin bölmə xassəsinə görə ikinci kəsiri tərsinə çevirəcəm. Bunu yazıram 3 vur, məxrəcdə yazıram 9-u, 3 vur 9, 27, üstünə də 10 gəldikdə 37. Burada da olacaq, tərsinə çevirib birbaşa yazıram, yuxarıda 27. 6 vur 27 olacaq 162, bəli 4. Düz 162, 162-nin üzərinə də 32 gəldikdə 194. Ümid edirəm, bir şey səhv yazmadıq. Burada 27 ilə 9 ixtisar gedəcək. Yuxarıda qalacaq 3 və 194 bölünmür. Deməli, 194 ilə də 37 ixtisar gedəcək. Baxa görə gedir. Deməli, əziz şagirdlər, burada əslində misalın ola bilsin hər hansı bir hissəsində səhvlik var. Yəni, özünüz də həll etsəniz, görərsiniz ki, misalın cavabı alınmır. Ola bilsin ki, hardasa rəqəm səhvi olub, yəni misalın özündə olub. Bu, əgər belə verilsə belə, cavabı yazmaq olar. Yuxarıda olar 111, yəni 37-ni vurarım üçə, aşağıda da 194 kimi belə saxlamaq olar. Sonra keçirik 11-ə. 11-də. ABC paraleloqramında AB, bax, şəkil yoxdur. Özümüz yazacaq. Bir dəqiqə paraleloqramı çəkək. ABC paraleloqramında AB 8, AD 12 və AD tərəfinə çəkilmiş hündürlük 4 cm olarsa, AB tərəfinə çəkilmiş hündürlüyün uzunluğu neçə cm olar? Paraleloqramımızı çəkək. Məsələn, bu tip. Aha. Burada AB 8, AD yazıq üstünə A, B, C, D. AB 8, A, B, C, D. AB olacaq 8, AD olacaq 12. AD tərəfinə çəkilmiş hündürlük 4 cm olarsa, yəni, baxın, buradan çəkilən hündürlük 4 cm olarsa, bizdən AB tərəfinə çəkilmiş hündürlüyü soruşur. Haradasa bu. Yəni, biraz belə atsan, bu. İndi gəlin, baxaq. Bu hündürlüyü soruşur.
Deməli, biz burada nəyi bilirik? Biz bilirik ki, paralelogramın sayəsi bərabərdir AHA. O da bərabərdir BHB-yə. Yəni, A tərəfinə çəkilən hündürlüklə, A tərəfi ilə A tərəfə çəkilən hündürlüyün hasili bərabərdir B tərəfi ilə B tərəfə çəkilən hündürlüyün hasilinə. Və məndən bu HB-ni soruşurdu. Təsəvvür edək ki, bura B-dir, bura A-dır, bu HA-dır. Və birini verib bizə hansını? Bura verib. Yəni, 4-dür bura. Deməli, baxın, bu 4-ün 12-yə nisbəti bərabər olmalıdır HB-nin 8-ə nisbətinə. Çünki sahə dəyişmir. Mən istəsəm, məsələn, böyük tərəfə kiçik hündürlüklə də sahəni tapa bilərəm. Kiçik tərəf böyük hündürlüklə də sahəni tapa bilərəm. Hər ikisi isə bərabərdir. Yəni ki, yazaram ki, sizin belə yazaram, sizin üçün daha rahat olsun. Yazım 12 vurulsun 4, yəni HA bərabərdir 8 vurulsun HB-yə. Buradan da HB bərabər olacaq. 12-ni 4-ə vurduqda edir 48. 48-ə 8-ə böldükdə 6. Deməli, HB-miz olacaq 6. Cavab D bəndi olacaq. Sonra keçirəm 12-yə. Tam səthinin sayəsi 54 cm kvadratı olan kubun tili neçə cm edər? Deməli, bir kubun tam səthinin sayəsi S tam bərabərdir 6A kvadratına. Yəni, 6 üzü var və hər üzü də, deməli, bildiyimiz kimi, hər üzü də kvadratdır. Və hər üzünün sayəsi A kvadrat olduğuna görə, 6 da üzü olduğuna görə 6 vur A kvadratı düsturundan istifadə edirik. Və bu da bərabərdir, 6 A kvadratı bərabərdir 54-ə, A kvadratı bərabərdir 9-a, A bərabərdir 3-ə, 1 tili 3 cm olar, B variantı. Bunları yazmadıq. Burada olacaq D variantı. Bunu PDF şəklində sonra əlavə edəcəm. Onun cavabı çıxmadı. PDF şəklində əlavə edəcəm videonun açıqlama bölməsinə. Sonra 13. 13. Burada deməli deyir ki, x üstə gəl 7-nin kvadratı bərabərdir 9, təlliyinin kökləri cəmini tapın. Biz bunu istəsək, açıb kvadrat təlliyi gətirib oradan da tapa bilərik. İstəyirəm iki halda da yazam. Baxın, ola bilər ki, hansı yadınıza gəlsə, onun biraz çətin variantı və asan variantını yazacağım. Yəni, açarım x kvadratı üstə gəl 1-ci ilə 2-ci hasilinin 2 misli, 14-ü kiz. Üstə gəlsin, ikincinin kvadratı çıxılsın, deməli, bərabərdir 9, sonra olacaq x kvadratı üstə gəl 14, x üstə gəlsin, 49 çıxılsın 9, yəni 40, bərabərdir 9. Buradan, deməli, biz bilirik ki, Wiet teoreminə görə x1 üstə gəl x2 bərabərdir mənfi p-yə, p-miz də 14 olduğuna görə, yəni mənfi 14-ə bərabərdir. Bu birinci hal. İkinci halda isə mən bilirəm ki, hansı ədədlərin kvadratları 9-a bərabərdir. 3-ün yazıram ki, həm 3-ün, həm də mənfi 3-ün. Mənfi 3-ün kvadratı da 9-a bərabərdir. 3-ün kvadratı da 9-a bərabərdir. Onu deyirəm, x üstə gəl 7-ni bir dəfə 3-ə bərabər eləyəcəm. Bir dəfə də x üstə gəl 7-ni mənfi 3-ə bərabər eləyəcəm və buradan kökləri tapacağım. Yazıram x bərabərdir. Burada 7 keçəcək bu tərəfə mənfi 4 və burada da x bərabər olacaq mənfi 10. Yəni, mənfi 4 üstə gəl mənfi 10 edəcək mənfi 14. Bu da variant. Yəni, hansı alınıza gəlsə, onu yaza bilərsiniz. Y variantı oldu. 14. A üstə gəl 7B bərabərdir 10. A üstə gəl 2B bərabərdir 5. Tənliklər sistemindən AB hasilini tapın. Burada nə edə bilərəm? Tənliyin bir tərəfini mənfi 1-ə vuraram. Vurdum mənfi 1-ə. Nəyə görə? Dəyişənin birini, yəni iki dəyişənin təkdən bir dəyişənin hala gətirəcəm. Mənfi 1-ə vurduqda nə olacaq? Mənfi A çıxılsın 7B bərabərdir mənfi 10. Aşağıda olacaq A üstə gəl 2B bərabərdir 5. Yəni, aşağı heç nə etmədim. Və buradan tərəf-tərəfə toplayacağım indi.
İndi tərəf-tərəfə toplasam, A'lar silahı olacaq, yəni gedəcəklər A'lar bir dəyişənli şəklə gələcək. Olacaq mənfi 5B bərabərdir. Mənfi 5B isə bərabər olacaq 1'ə. Deməli, B 1'dirsə, istənilən tənlikdə yerinə yazsam, məsələn burada yazsam, A üstə gəlinsin. 2 vur 1 bərabərdir 5. A bərabər olacaq 3'ə. Və bizdən A vur B'ni soruşur. Yəni 3 vur 1 bərabər olacaq 3'ə. Cavab D variantı. Sonra keçirəm 15'ə. Məxrəci 12 olan düzgün kəsirlərdən təsadüfü seçilmiş birinin ixtisar olunmayan kəsir olması hadisəsinin ehtimalını tapın. Yazıram bunu. Məxrəci 12 olan düzgün kəsirlərdən. Hansılardır? 12'də 1, 12'də 2, 12'də 3, 12'də 4, 12'də 5, 12'də 6, 12'də 7, 12'də 8, 12'də 9, 12'də 10 və 12'də 11. İndi biz bunu bu cür də yazdıq. Yəni, əslində, məsələn, burada soruşardı ki, məsələn, məxrəci 200 olan, 300 olan böyük bir ədəd verərdi. Bəs onda eləyəcəkdi, hamısını yazacaqdı? Xeyr. Onda verilmiş ədəddən kiçik və bu ədədlə qarşılıqlı sadə olan ədədlərin sayı düsturundan istifadə edəcəkdik. Yəni, vuruqlara ayırırdıq və vuruqlara ayırıb oradan hansılar ki, bu ədəddən kiçikdir və ixtisar olunmayandır, onları sayını tapacaqdıq. Yəni, böyük ədəd olsa o şəkildə həll etmək olardı. İndi bura baxaq. Burada məxrəci 12 düzgün kəsirlərdən təsadüfi seçmiş birinin ixtisar olunmayan kəsir olması hadisəsini tapın. Baxaq. 12 ilə 1, bəli. 12-də 1 ixtisar olunmayan, 12-də 2 ixtisar olunandır. Bu olmaz. Bu olmaz. 12-də 3, 12-də 4 olmaz. 12-də 5 olar, 12-də 6 olmaz, 12-də 7 olar, 12-də 8 olmaz, 9 olmaz, 10 olmaz, 12-də 12, 12-də 11 olar. İndi yekunda əlverişli halların sayı, daha doğrusu mümkün halların sayı hansılar oldu? Mümkün, bilirik ki, mümkün hallar hamısıdır, yəni 11 hal oldu. Buradan əlverişli hallar ki, bizə lazım olan əlverişli hallar isə oldu yumruladıqlarımız 4. Cavab olacaq 11-də 4. Yəni Y variantı. Sonra 16-ya baxırıq. Deməli deyir ki, Y bərabərdir X kvadratı çıx 7X üstə gəl 12 funksiyasının OX oxu ilə kəsişmə nöqtəsinin koordinatlarını tapın. Deməli, OX oxu ilə kəsişmə nöqtəsini deyirsə, bu zaman Y-i bərabər edirik 0-a. Yəni, 0 bərabərdir X kvadratı çıx 7X üstə gəlsin 12. Və yaxud da bunu belə də yaza bilərəm ki, tam gözümüzü öyrənən kvadrat tənliyə gəlsin. Buradan bu kökləri nədir tapıram? Vuruqları ayırmanı da yaza bilərəm, diskriminantla yaza bilərəm. Burada yazarım X, 2, burada 12 isə nə yazarıq 12-ni? 4 vur 3 kimi. Ancaq elə olmalıdır ki, cəmi mənfi 7-yə bərabər olsun. Onda hər ikisə mənfi yazıram. Baxın, çarpaz vururam. Mənfi 4 çıxılsın. Mənfi 3, hətta üstə qalsın mənfi 3 çıxırıq. Cavab edir mənfi 7. Deməli, mənfi 2 çıxılsın 4. 2 çıxılsın 3. Bərabərdir 0. X bərabərdir 4. X 2 də bərabərdir 3. Bu tənliyin kökləridir. Və hansı halda Y sıfıra bərabər olur? Demək, bir dəfə 3-dür. 3 sıfırdır və 4 sıfırdır. Bu da C variantı. Sonra keçdim 17-yə. ABCD rombunda AC 10, BD 24 cm olarsa onun perimetri neçə cm olar? Şəklimizi çəkək. Birinci yazıram 17. Rombumuzu çəkdik.
ABCD rombunda. AC yerini dəyişək. Əslində bir dəqiqə bu yerini dəyişək. A B C D rombunda. Deməli AC 10'dur. Və BD də 24'dür. BD 24'dür. Bilirik ki biz rombun diaqonalları bir-birinə perpendikulardır və kəsişmə nöqtəsində yarıya bölünürlər. Diaqonallar özləri yarıya bölünür. AC 10 idisə olacaq 5-5. BD 24 isə olacaq 12-12. Belə, indi burada bir düz bucaqlı bucaq yarandı. Hansı ki, baxaq, bu. Deməli, baxın, burada bir düz bucaqlı bucaq yaranıb. Və biz bunun Pifaqor teoreminə görə hipotenuzunu tapa bilərəm. Yəni, yazaram ki, bura yazaram AB. Bilirəm ki, bir də rombun bütün tərəfləri bir-birinə bərabərdir. AB bərabərdir kök altında 5-in kvadratı, üstə gəl 12-nin kvadratı, bərabərdir kök altında 25, üstə gəl 144, o da bərabərdir kök altında 169, yəni 13-ə. AB bərabərdir 13, perimetr bərabərdir 4A və yaxud da 4 vur 13. Birbaşa yazıq, nə ehtiyac var? 13, yəni 40, 52. Cavab A variantı. Sonra keçirəm 18-ə. 18-də deyir ki, dəyişənin hansı qiymətində kəsrin mənası yoxdur. Deməli, kəsrin mənası olmaması üçün, olmaması üçün məxrəcin sıfıra bərabər olmaq lazımdır. Biz bilirik ki, məxrəc sıfıra bərabər olmaz. X kvadratı çox 7x. Yəni, əgər məxrəc sıfıra bərabər olsa, bu kəsrin mənası olmaz. Ona görə yazıram, x kvadratı çox 7x bərabərdir 0. Bu da x mötərizə xaricinə çıxarsam, x çıxılsın 7 bərabərdir 0. X bir dəfə 0-a bərabər olsa, bu ifadənin qiyməti 0-a bərabər olar. Bir də x çıxılsın 7 0-a bərabər olsa, yəni x də 7-yə bərabər olsa, bu ifadənin mənası olmaz. Belə, cavab D variantı olacaq. 0 və 7. Sonra 19-a keçirik. İrfan və Ləmana 2-3 nisbətində kürəciklər verildi. Ləmanda olan kürəciklərin sayı İrfanda olan kürəciklərin sayından 7 dərəcə çox olarsa, onların birlikdə neçə kürəciyi var? Deməli, yazaq İrfan və Ləman. Doğrudur, Ləman. İrfana 2x sayda, Ləmana isə 3x sayda kürəcik verilib. Ləmanda olan kürəciklərin sayı İrfanda olan kürəciklərin sayından 7 ədəd çoxdur. Yəni 3x çıxılsın 2x bərabərdir 7 olacaq və x bərabərdir 7-yə. Onların birlikdə neçə kürəciyi var? Əslində, bunu belə yazmaq olar. Bunu yazaram 14, bunu da yazaram 21 və cəmləri olacaq 21 üstə gəl 14, deməli 35. Və yaxud da 2x üstə gəl 3x edəcək 5, 1x-in yerinə yazardıq 5x, 2x-in yerinə yazardıq 7, yəni də 35 cavabını alardıq. Sonra keçirəm indi 20-yə. Bu hansı oldu? Y variantı. Sonra keçirəm 20-yə. Qarşılıqlı tərs ədədlər cütünü göstərin. Qarşılıqlı tərs ədədlərin hasili 1-ə bərabərdir. Baxaq, A variantında olmur. Baxın, A variantında olmur. Nəyə görə? Çünki 3-lə 3 ixtisar gedir, ancaq 4-lə 4, 4-lə 8 ixtisar gedəndə 2 qalır. Bu olmadı. B variantında, mən bunu çevirirəm düzgün olmayan kəsirə, 1 dəfə 5, 5, 5-in üstə 7, 2 gəldi 7, 5-də 7 ilə 5-i 9-un hasili də yenə də deməli 1 etmir. Burada, gəlin bunları çevirim, yazım.
Yazım. Bildi ki birinci ilə ikinci olmadı. İndi C variantına baxaq görə hansı cavab düzgün çıxacaq. 2 tam 4-də 1-i yazaram. 4-də 2 dəfə 4 edəcək. 8 üstəlik 1, 9. Və 0 tam 10-da 4-də yazaram ki, 9-da 4, bəli, elə bu olacaq. 9-da 4. Baxın, bunların hasili də 1-ə bərabərdir. Deməli, cavab olacaq C variantı. Sonra keçirəm 21-ə. Çevrənin KP və YN. Baxaq. YN vətərlərinin M nöqtəsinə kəsişirlər. Oxuyunca. Deməli. Yaxşı. Keçdik. Sonra. Və buradan vətərlərimizi də çəkək. Oldu belə. Burada M nöqtəsində kəsişsinlər. K, N, P və Y. Bu isə çevrənin mərkəzi nöqtəsi olsun. Sonra KM 3-ə bərabərdir. KP 12-yə bərabərdir. Baxın, KP ümumilikdə 12-yə bərabərdirsə, onda və KM də 3-ə bərabərdirsə, deməli bunların onda bura nə qalır? 12 çıxılsın 3. Yəni deməli 12 çıxılsın 3 olacaq 9. Bir də bunu belə düzəldim. Belə daha yaxşıdır. Burada M-i yazaq. Dedik KP ümumilikdə 12-dirsə və KM-də 3-dürsə, onda MP olacaq 9. Sonra YM 4-dür və YM vətərinin uzunluğu neçə santimetrdir? Burada olsun X. X-i tapsam YM-in uzunluğunu taparım. Biz bilirik ki, çevrə daxilində kəsişən vətərlərin çevrədən başlayaraq kəsişmə nöqtəsinə qədər olan məsafələrin hasili bir-birinə bərabərdir. İndi dediyimi yazıram. Yəni KM-in, baxın, bu hissənin bu hissə hasili bərabərdir bu hissənin bu hissəyə hasilinə. İndi üstlərindən bu xəttləri götürüm, yazaq. KM-in MP-yə hasili bərabərdir YM-in M-inə hasilinə. Və bilirəm ki, KM 3-dür. MP 9-dur. YM 4-dür. M-in X-dir. Elə mənə M-in tapsam, sonra YN-i taparam. 27 bərabərdir 4. Hərdəsə səhv eləmişik. Deməli, burada diqqət eləsəniz özünüzdə. Baxın, burada KP yox. KP yox. MP olsa, yəni K-nın yerində M olsa, MP bərabərdir 12 olsa. Baxaq, bir də deyəcəm. KP yox. MP bərabərdir 12 olsa, onda cavab ödənir. Yoxsa belə ödənmir. Yəni ki, nəyə görə? Baxın, bu hissənin bu hissəyə nisbəti, bu daha çox hasili bu hissənin bu hissəyə hasilinə bərabər olmalıdır. Amma belə yəni 3, 9 olduqda 4 vur x. Axı necə? 4 vur bura yəni cavab da B verilib. 4 vur 9, 3 vur 9-a bərabər ola bilməz. Ona görə orada KP yox. MP-ni elə 12 yazsaq, yəni bura yazsam ki 12 olacaq. 3 vur 12 bərabərdir 4 vur x. Yəni 36 bərabər 4 vur x. X-imiz bərabər 9 olsa, onda elə yn də bərabər olacaq 9 üstəgəl 4, o da olacaq 13. Cavab 13 verilib. 13. Cavab B olar. Bircə bunu qırmızı başqa rənglə yazım. K
P bərabərdir 12 yox. MP bərabərdir 12. Olsun. Yəni ki, misalın düzgün, cavabın düzgün alınması üçün bir səliqəli yazım. 36 bərabərdir 4x, x-imiz bərabər 9-a, yn bərabərdir 4 üstə gəl 9, o da olacaq 13. B variantı. Yaxşı, sonra keçək 22-yə. 22-ci tapşırıqda 3 bölünsün, 3x bölünsün 2, çıxılsın 4 böl 3, kiçikdir 4 kez çıxılsın 5. Ən kiçik tam əldini tapın. Burada bərabərsizliyi həll etmək lazımdır. Bunu belə yaza bilərəm. Ortaq məxrəcə gətirə bilərik. Yəni, elə ortaq məxrəcə gətirək. 6-da və yaxud da məlumları bir tərəfə keçirək, məhsulları bir tərəfə. 3x bölünsün 2, çıxılsın 4, 2 kiçikdir. 3-də 4, mənfidir oldu müsbət, çıxılsın 5. Yəni, 2-də 3, 2 çıxılsın. Ortaq məxrəcə gətirsəm, olacaq 8, 2 kiçikdir. Buradan da 5-dən, deməli, bu olacaq, belə yazım, 1 tam 3-də 4, 3-də 1, 1 tam 3-də 1, çıxılsın 5. Edəcək burada mənfi 5 x bölünsün 2, burada da olacaq mənfi 3 tam 3-də 2. Deməli, bunu çevirəcəm düzgün olmayan kəsir x bölünsün, daha doğrusu mənfi 2-də 5 yazım. Bu da mənfi 3-də 3 dəfə 3, 27 üstə gəl 2, daha doğrusu 3 dəfə 3, 9 üstə gəl 2 edəcək 11 və yazacağım 2. Bir də burada deyim, əgər mənfi ədəd mənfiyə bölürüksə, işarəni dəyişəcək, x böyükdür, mənfi 3-də 11 bölünsün, mənfi 5-də 2 və 5-də 2-də bildiyimiz kimi tərsinə çeviririk. Onda olur, x böyükdür, müsbət 15-də 22-də və x böyükdür, buna çevirin 1 tam 15-də, deməli 7. İndi, ədəd üzərində göstərsək, 15, 1 tam 15-də 7. Bundan böyüklərdir. Böyüklər. Ən kiçik tam həlli nə olacaq? Bilirik ki, bundan sonra gəlir 2. Cavab olacaq 2. Sonra keçirik 23-ə. Bir dəqiqə bu şəkli çəkim sizin üçün. Deməli, şəklimiz budur. A, B, C, K və Y, F xətləri o nöqtəsindən kəsişirlər. A, O, C. 44 dərəcə olarsa, bura olacaq 44 dərəcə. F, O, K. Deməli, F, O, K isə 56 dərəcə olarsa, Y, O, B. Y, O, B burada bizim məhsul, yəni lazım olan. İndi baxırıq. Bu gördüyümüz kimi, hansı ki, baxın bu. Bu düz, deməli, açıq düz xəttdir və bunun üzərindəki bucaqlar da birlikdə açıq bucağa mənə gətirirlər. Və bizə deyir ki, bura 44-dür, bura 56-dır, bilirik ki, cəmi edəcək 100, onda bura nə qalır? Cəmi ümumiyyətlə 180 olduğunu bilirəm, burada 80 qalır. Bura 80-dirsə, elə bunun qarşısındakı bucaq da 80 olacaq. Yəni, bizim məhsulumuz da olacaq 80. Sonra keçirəm 24-də, deməli, 24-cü məsələdə. Daha çox testdə 48-in kvadratı çıxılsın 32-nin kvadratı bölünsün 21-in kvadratı çıx 19-un kvadratı. Burada A kvadratı çıx B kvadratı bərabərdir. A çıx B, A üstə gəl B düsturundan, müxtəsər vurma düsturundan istifadə edəcəm. Yazacağım 48 çıx 32 və 48 üstə gəl 32. 21 çıx 19, 21 üstə gəl 19. Bərabərdir 48-dən 32 çıxdıqda 16 vurulsun. Burada isə edəcək 80. Aşağıda olacaq 2 vurulsun. 21 ilə 19 da 40. Belə ixtisarlarımızı apardıq, cavab olacaq 16.
ve 25 Y variantı, Y variantı yox, 25 sonuncu tapşırıq. Baxaq. M1 və M2 bir hədlərinin dərəcə fərqi 15-dir. Və M2 bir hədlisinin dərəcə, məsələn, hər hansısa bir hədli verilir. Tutalım deyək ki, X-dir. Bu bir hədlidir. Bununla X-in dərəcəsi M-dir, Y-in dərəcəsi K-dir. Deyək ki, bunların dərəcə fərqi, yəni M çıxılsın K bərabərdir 15-ə və ikincinin dərəcəsi, və yaxud da M1, M2 deyək də elə. Belə yazıq. M1 və M2. Bunların üzəri, bunun üzəri K olsun və yaxud da X olsun, bunun üzəri Y olsun dərəcəsi. Yəni deyir ki, dərəcələrin fərqi, yəni X çıxılsın Y bərabərdir 15-ə və M2-nin dərəcəsi, bir hədlisinin dərəcəsi 5-dir. Yəni Y 5-dir. Onda X çıxılsın 5 bərabərdir 15-sə, X də bərabərdir 20-yə. Deməli, M1 çox hədlisinin dərəcəsi isə 20 olacaq. Bu qədər. Ümid edirəm, izahı sizin üçün aydın oldu. Videonu bəyənməyi, kanala abunə deyilsinizsə, abunə olmağı. Yəni, əgər videodan yararlandınızsa, sizə faydalı olsa, təşəkkür mənasında videonu bəyənməyi və kanala abunə olmağı, dostlarınızla bölüşməyi unutmayın. Növbəti videolarda görüşənə qədər. Hələlik.